hamısını səmimi qəlbdən təbrik edir. Hər birinizə ilk növbədə can sağlığı, uzun ömür arzulayır və bundan sonra da bütün günləriniz belə bayram əhval rüyası rüyasında olmasını diləyirəm. Bugün Şirvan şəhərində Bahar Bayramının gəlişi münasibəti ilə Novruz şənlik təşkil edilib. Tədbirdə şəhər icra hakimiyyətinin başçısı İlqar Abbasov, hüquq mühafizə orqanının əməkdaşları, şəhid ailələri, Qarabağ qaziləri və şəhər ictimaiyyəti iştirak edib. Şənlikdə məktəblərin əl işləri sərgisi nümayiş etdirilib. Şəhər icra hakimiyyətinin başçısı İlqar Abbasov bayram münasibəti ilə sakinləri təbrik edib. Daha sonra idmançılarımız müxtəlif növ idman bazarlıqlarını nümayiş etdiriblər. Tədbir zamanı Keçəl və Kosa isə öz duzlu və məzəli söhbətləri ilə sakinlərdə bayram əhval ruhiyyəsi yaradıb. Tədbir müğənnilərin musiqili ifası ilə davam edib. Novruz bayramı sağlamlığın, firavanlığın başlanğıcıdır. Novruz başdan başa ruhu yüksəkdir.